Karutunyan separatçıdır. Bu ara Karutunyan bizim şəhərlərin raket ateşində tutulmasında birbaşa əmir verən şəxslərdən biridir. Özü də öyünürdü ki, əmirləri mən vermişəm. Yəni, gizlətmir bunu. O başa düşür ki, o bizim əlimizə keçsə, o həbs olunacaq. O indi qapanır. Mən bir neçə gün öncə bu haqda fikirlərimi öz profil səhifəmdə bölüşmüşdüm. Yəni, Laçın keçid məntəqəsindən onu Ermənistana keçid artıq mümkün deyil. Bilmirəm, gizli cığırlar qalıb ya yox, onlar da, varsa da biz onları da nəzarətə götürməliyik. Onun Qarabağdan qaçmasının bir yolu qalıb. Rus, orada Rus hərbçilərin rüşvətlə əl alaraq Rusiyaya bağlı bir helikopterlə qaça bilər. Amma bunun da qarşını biz indidən almalıyıq. Çünki o işğal altında olan Xocalı hava limanını biz nəzarətə götürməliyik. Necə ki, Laçın yolunu nəzarətə götürdü, sərhəd keçid məntəqəsi yaratdı. Hava yolunda da bizim sərhəd və gömrük xidmətimiz olmalıdır. Bilməliyik nə daşıyırlar, nə götürürlər, nə gətirirlər. Düzdür, orada təyyarələrin uçuşlarına biz illər icazə vermirik və icazə də verməyəcəyik bizim nəzarətə keçməyənə qədər. Amma Rus helikopterlər bir və ya iki helikopterlər nəsə daşınmasına biz icazə vermişik. Son zamanlarda gələn xəbərlərə görə belə uçuşların sayı artıb. Yəni, araya Karutunyan görürsə ki, halqa daralır. O və onun dəstəsi, bandası, mafiyası həmin Rus sərbçilərinə rüşvət verib, həmin helikopterlərin biri ilə bölgəni tərk etməyə çalışacaq. Biz gərək buna yol verməyik. Ona görə bu Aray Karutunyan müsahibəsi, bu təxribatçı müsahibəsindən sonra mən hesab edirəm ki, bizim Xarici İşlər Nazirində bir, yəqin ki, bu saatlarda və ya gün ərzində bir bəyanatı olacaq ki, ona bütün o cinayətlərini xatırladacaq. Və ona qarşı cinayət üçün açıldığını da xatırlayacaq və artıq heç yana qaça da bilməyəcək, o həbs olunmalıdır. Və onun dediyi bizim üçün əsas deyil. Bizim üçün əsas olan öz planlarımızdır ki, Xankəndini nəzarətə götürməliyik, orada bizim qanunların işləməsini təmin etməliyik.